Biz dünyaya gəlmişik bəndə olmaq üçün. Bəndə olmağa gəlmişik, yaxşı işlərdə onun əmri ilə görməyə, pis işlərdən də onun əmri ilə çəkinməyə. Səninlə yaxşı iş arasında Allahın əmri dayanmalıdır. Bir niyə görə? Çünki sən əmrlə iş görməsən, içində təkəbbür düzələcək. Təkəbbür çoxaldıqca sən xoşbəxt ola bilməyəcəksən. Sənin içində olan bu qalın təkəbbürü əridən yeganə şey əmrdir. Odur ki, Allah fədakarlıq edir biz əmr eləməklə. Bu qədər söz söhbətə səbəb olur. Bir sözlə, Allah gəlir əmr səviyyəsinə endirir özünü ki, biz əslində Allahın əmri bunu elə ruh başlayır sirkələnməyə. O sirkələnmə prosesi önəmlidir. Baş üstə ki, deyirsən ha, o baş üstə deməklə içində olan o təkəbbür qırılır. Sənin xoşbəxtlik prosesin budur. Mövzu budur Allahla insan arasında. Nə buyurmuşsan? Baş üstə elədim. Burada xəta elədim. Üzr istəyirəm, bağışla. Çox-çox üzr istəyirəm. Üzr istəyirəm səndən. Eləmədin ha, mənim bəndəm. Üzr istəyirəm, bağışla. Sabah eləyəcəm. Xahiş edirəm. Bunu elədim, amma nöqsanlı oldu. Buna gücüm çatdı. Bağışla, bağışladım. Budur. Münasibət budur. Allahla bəndənin münasibət. Eşq bundadır. Ləzzət bundadır. Allah adam hasan sığallayır, nəvaziş eləyir. Əmr verir, sən də arada biraz əmri, necə deyim, layiqli eləyənməmsən, gəlmişsən, üzr istəyirsən ha. Bax, onda bax Allahın Allahlığına. Onda bax, necə bağrına basır, səni sığal çəkir. Əmr eləyən Allahın sığal çəkməyinin ləzzəti var da. Üzr istəyirəm bu ifadəmə görə dönə-dönə. Çox-çox, 1000 dəfə üzr istəyirəm. Düşüy adama deyəndə, sənə qurban olaram, sənə qurban olaram. Deyirsən, şeylə, bunun dilini. Bir dənə məsələn, böyük adam desə, bir dəfə ki, sənə qurban olum. Onun samballılığı var, əzəməti var. O sənə deyəndə deyirsən, gör nədir, dey mənə. Allah da bəndəsinə böyülüklə, əmr eləyən Allahın bəndəsinə sığal çəkməsində ləzzət vardı, yoxsa nə ləzzəti olardı? O Allah ki, əmr məqamında oturub, sən də gəlirsən, üzr istəyirsən ki, əmrindən çıxdım bağışda, başlayır ki, eybi yoxdur mənim. Bax, bunun ləzzətindən ariflər doymur. Hər gecə gözləyir, gedim üzrxaxlığa. Bilir ki, üzrxaxlığa gələnləri başqa cür qarşılayır. Günahdan tövbə eləyənləri başqa cür qarşılayır. Əmrlər bizim içimizi sirkələyir və içimizdə olan təkəbbürü üzə çıxardır. İnnəlləhə yuhibbut təvvabin. Allah tövbə eləyənləri sevir. Allah tövbə eləyənlərin aşiqidir.